Ölkədə karantin rejiminin sərtləşdirilməsi ilə əlaqədar sahibkarlıq subyektlərinə yenidən maliyyə dəstəyi göstəriləcək. Maliyyə dəstəyi iki istiqamət üzrə aparılacaq. Birinci istiqamət pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi nəzərdə tutulur. Bu sahədə 22 minə yaxın vergi ödəyicisinin 200 mindən çox işçisinə görə 52,5 milyondan çox maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur. Əmək haqlarının ödənilməsi məqsədləri üçün maliyyə dəstəyi əvvəlki mərhələlərdə maliyyə dəstəyindən istifadə etmiş vergi ödəyicilərinə 1 dekabr tarixinə aktiv əmək müqavilləri əsas götürülməklə vergi ödəyicilərinin maliyyə dəstəyinin göstərilməsi təmin ediləcəkdir. O vergi ödəyicilərinə yenidən maliyyə dəstəyi göstəriləcəkdir ki, onlar istisna olaraq işçi saylarında kəskin azalmalara yol verməmişdirlər. Eyni zamanda yeni qeydiyyatdan keçmiş müəssisələr də muzlu işçiləri üçün dövlət dəstəyindən yararlana bilərlər. Belə ödəyicilər üçün müraciət forması əvvəlki kimidir. İkinci istiqamət isə pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən fərdi sahibkarlara maliyyə dəstəyidir. Bu tədbir pandemiyadan zərər çəkmiş sahələrdə sahibkarlıq fəaliyyəti ilə məşğul olan 90 minə yaxın fərdi sahibkara dövlət tərəfindən 30,5 milyon manat həcmində maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutur. Bu istiqamət üzrə vergi ödəyicilərinin yenidən müraciət etmələrinə ehtiyac yoxdur. Belə ki, əvvəlki maliyyə dəstəyi mərhələsində 1000 manata qədər maliyyə vəsaiti almış vergi ödəyicilərinə yenidən maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur. İqtisadiyyat Nazirliyi tərəfindən pandemiyadan zərər çəkmiş sahələrdə əmək müqaviləsi əsasında çalışan muzlu işçilərin, eləcə də maliyyə dəstəyi alacaq fərdi sahibkarların siyahısı artıq Maliyyə Nazirliyinə təqdim edilib. Qısa müddət ərzində maliyyə dəstəyinin sahibkarların bank hesablarına köçürülməsi təmin ediləcək. Minayə Zamanova, Baku TV.